Əgər insan heyvan xasiyyətli deyilsə, o dünyanın dərdinə biganə qala bilməz. Və insan nə qədər ağıllıdırsa, bir o qədər çox istirab çəkməyə məcburdur. Füzuli babamız demişkən, əqli ilə ələm bil ki əkizdir bu cahanda, əqlin gedəcəksə, gedəcək ahu fəğanda. Olimpin baş Allahı Zevsin oğlu Kronos belə deyir, mən Zevsin oğlu idim, amma bununla belə əzablarım sonsuz idi. Yəni, mən hətta Allahın oğlu olsam da can sıxıntısından xilas ola bilmədim. Marco Polo Çin xaqanı haqqında belə yazırdı. Xaqanın hər şeyi vardı. Ancaq o darxırdı deyə saraydan saraya köçürdü. Aqil adam idi. Demək, hətta Çin xaqanı özü də aqil biri olsa da yenə darxırmış. Amma bizə elə gəlir ki, güya hər şeyimiz olarsa, biz daha çox xoşbəxt olarıq. Xeyr, bu yalnız başqaları görsün deyə arzulanan istənəndir. Onun artması eyni dərəcədə hüzurun, rahatlığın əldən getməsinə bərabərdir. Onlara həsəd aparmaq lazım deyil. Ehtiyac xalqın daimi bəlası olduğu kimi can sıxıntısı da varlıların daimi bəlasıdır. Əslində nə kasıb, nə varlı. İstirablardan tamamən qurtulmaq, xilas olmaq mümkün deyil. Ancaq onları azaltmaq mümkündür. Müdriklərin əksəriyyəti istirablardan xilas olmaq üçün arzulardan əl çəkməyi məsləhət görürlər. Ancaq bu doğrudan mı belədir? Arzulardan əl çəkmək insanı istirablardan xilas edə bilərmi? Əgər bilərdisə, sinoflu Diogen hər şeydən imtina etmişdi. Deyilənə görə, hətta su içmək üçün bir qabı var imiş. Ovcu ilə su içən uşağı gördükdən sonra o qabı da atmışdır. Ancaq o bununla, yəni hər şeydən imtina etməklə istiraplardan xilas ola bilmişdimi? Əgər bilmişdirsə, onu günün günorta çağı əlində çıraq adam gəzməyə vadar edən nə idi? Kimə bilik verildisə ona istiraf verildi. Kimə istiraf verildisə o sevinməlidir. Çünki sevinclər izdırablardan doğur. İstirab həyatı öyrətdi mənə. Bərkidim saldıqca yola illəri, küldə izdırabdan doğulur yenə əgər gül yanmasa bilinməz ətri. Gərək gül yansın ki, onun ətri bilinsin. Budur məsələnin ən qərib nöqtəsi. Xoşbəxtlik hiss ediləndən daha çox yaşamaq tərzidir. Taliyə, qismət olmaqdan daha çox ağılla dərk edilən, qazanılaraq ələ gətirilən bir şeydir.